Kurmadan özüme bir heyme kurdum. Geçti hayalımdan öz güzel yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Ey o millet salam. Əslində bu buraxılışda başqa bir mövzu olmalıydı və həmin o mövzu haqqında mən video hazırlayırdım. Amma ayın 27-sindən komentlərdə, şərhlərdə, direktdə siz mənə çoxlu mesajlar göndərirsiniz və əlbəttə ki, söhbət Efraimin yeni mixtape-indən gedir. Həmin o mixtape-inin analizini istəyirdiniz məndən, yəni mənim reaksiyamı bildirməyimi istəyirdiniz və sizin sözünüzü yerə salmadım. İlk öncə bir balaca mixtape haqqında, yəni mixtape sözü haqqında biraz məlumat verim sizə. Yəni mixtape-lər həqiqətən müasir hip-hopda çox populyardır. Əgər əvvəllər 90-cı illərdə mixtape-lər elə də populyar deyildisə, çünki çoxları albomlara üstünlük verdilər, yəni konsepsiyaya üstünlük verdilər və treklərin yazılışı həqiqətən çox bahalı idi. Yəni hər kəs bunu edə bilmirdi. Və ona görə hansı bir şirkətlərlə müqavilə bağlayandan sonra həmin trekləri buraxa bilirdilər. Və ona görə bunlara artıq albom deyirdilər və bu albom üstündə çoxlu insanlar işləyirdi. Amma 2000-ci illərinin əvvəlində və əsasən də Mac Miller'in, yəni burada şəkildə gördüyümüz bu insan 2010-cu ildə səhv eləmirsəm Kids adlı bir mixtape buraxmışdı və həqiqətən YouTube-da çox populyar ola bilmişdi və bu mixtape dvijuxasından bir balaca təkəm oldu həmin o albom. Mixtape-də çox vaxtı bir-birinə bağlı olmayan treklər olur. Məncə də Efraim də məhz bunu etdi, yəni adından bilinir, yazılıb ki Untitled Tape. Yəni Untitled Tape tərcümə isə adsız lentlər deməkdir, yəni həmin o treklərin adı yoxdur. Yəni Efraim onları nə vaxtsa yazıb, heç buraxmaq istəmirdi, amma sonra toplayıb bir yerə və necə deyirlər, həmin demoları mix mastering edərək, yəni bir mixtape kimi buraxmaq istədi. Və çox yaxşı ki, bunu mixtape adı ilə buraxdı. Yəni bizdə həqiqətən bəzi ifaçılar, bəzi rapperlər öz mixtape-lərini buraxırlar, amma buna albom deyirlər. Halbuki albom belə olmur. Yəni bu mixtape-dir. Və bu buraxılışdan mən albomlar haqqında danışmaq istəyirdim. Yəni az rapdə olan albomlar haqqında. Amma Efraimdan sonra yəni bu reaksiyonu çəkim və növbəti video artıq o mövzuya qayıdacağam. Çox uzatmaq istəmirəm, keçək videonun özünə. Hazırsınızsa onda başlayaq. Və başlayaq mixtape-in birinci trekindən. Trekin adı Əfsanələr Öldürülür. Burada risk, cibi və dolduraraq isti. Yenə hər yanı bürüyübdü tozduma ya çiski. Bu trek qanıvı donduraraq hissələtdirir sənə nə viski, nə kənə. Yəni burada biraz təcrübləndim, çünki albomun birinci trekində yəni intro yoxdur. Yəni intro ilə girməyib, yəni dərhal qafiyə ilə girib trekə və bu əslində çox fərqlidir az rap üçün yəni. Yenə hər yanı bürüyübdü tozduma ya çiski. Bu trek qanıvı donduraraq hissələtdirir sənə nə viski, nə kənə visti. Amma yeri yer dəri qatlarına, niyə səhər iradda tərif axtarırlar? Dindəki dırnaq arası pəhlivanların, heç bir əlifba bilmirlər amma hərif axtarırlar. Bununla məncə Efraim bildirmək istəyir ki, yəni hər rapper istəyir ki, onu tərəfləsinlər və onu qabağa çıxartsınlar, yəni dəstək olsunlar. Amma dəstək olmaq əslində əla bir şeydir, amma baxır kim nəyə dəstək olursan. Əgər keyfiyyətli işdirsə, iki əllə dəstək olmaq lazımdır, bu 100%. Amma elə bir rapperlər var ki, yəni mən görəndə kommentlərdə falan yazırlar ki, bizə dəstək olmurlar. Yəni siz keyfiyyətli mal buraxsa, sizə dəstək olacaqlar, bu 100% belədir. Keyfiyyət etmək lazımdır. Yəni keyfiyyətli şey edən insanlar, yəni tərif axtarmırlar. Onlar sadəcə öz işi ilə məşğuldurlar. Və sonra da deyir ki, hərif axtarırlar. Əlifbanı bilməyənlər, yəni bu çox əla bir punchdir. Yəni belə bir punch Eminem-də var idi, yəni Slim Shady LP albomunda. Səhvələmiş Eminem demişdi ki, mən hərifləri tapa bilmirəm, çünki mən əlifbanı öldürmüşəm öz treklərimdə. Yəni belə bir şey. Əlifba burada hip-hopun tarixi bir kimi bir şeydir. Yəni əlifbanı bilməyən, yəni hip-hop nə olduğunu bilməyən, anlamayan və hip-hopu yalnız az rapdən bilən bir MC-lər, rapperlər, dinləyicilər hansısa hərifləri axtarırlar, hansısa mənaları axtarırlar az rapdə. Halbuki hip-hop qlobal bir mədəniyyətdir və okean bir kimi bir şeydir.
Yəni onlar sadəcə 3%-ni bilirlər hip-hopun. Halbuki Okeanın 97% var yəni. Sənin bro bilmədiyin Okean. Çox vaxt ortalıqda yoxuq. Ona görə deyirlər ki, bacarmırsan poxu. Satana çat, ya çatmayana daşa. Tutmadısa yaşa. Öz həyatımı poxuy və oxuyuram. Mısır rapi də meyhalı. Bunu da ki... Burada biraz underground mövzularına gedir. Yəni biz trendlərə qaçmırıq. Biz elədiyimizi eləyirik, bizim dinləyicilərimiz var və hələ ki bu bizə bəsdir. Yəni belə bir məna daşıyır məncə. Burada biri-birini gəmirir və nə bilir, bunlar old school-dan hamısı trap əminib, raha. Yenidən check this sound, aha. Yenidən check this sound. Burada biri-birini gəmirir və nə bilir, bunlar old school-dan hamısı trap əminib, raha. Yenidən check this sound, aha. Yenidən check this sound. Ya yo yo stop. Yani deyir ki burada hamı old school'dan trap'a minir. Yani bizde old school eden insanlar, yani rapperler yoktu, yok idi. Yani old school tarzında, yani boom bap funky tarzında indi Efraim özü edir. Ama bundan qabaq heç bizim old school'umuza baksaq, yani Jose, Anar Nağılbaz, yani bu MC'lərə baksaq, Dəyirman, onlar da heç old school etmirdilər. Yani old school bu funky ritimdir, bu jazz ritimdir. Yani bizdə belə hip hop'a üstünlüyü verməmişdilər. Yani bizdə Faik Ağayev bunu edirdi 90-cı illərdə, ama rapperlər bunu etmirdi. Of a master plan, 'cause ain't nothing but sweat inside my hand. Qaydı bindi izlərimlə kütlə bilmir istəyinə. Budakı irqimizdədir ki yoxdur ringimizdə nisbət. Buna ciddi yanaş, rəfə hobi kimi baxmaq lazım deyil. Əgər hip-hop sənlə CV istəmirsə. Yəni deyir ki, əgər sən musiqi ilə məşğulsansa, bunu da iş kimi qəbul elə. Yəni bu da sənin işindir. Düzdür, qazancın bəlkə az ola bilər, amma sən bununla məşğulsan və buna artıq iş kimi bax. Qoyma vecizə nə ki onların ən gecə uğuru tapırıq əcinədən. Bizdən səciyyələndirici səciyyələr biz. O dar dalandakı əcinələr biz. Demiyim ki... Okey, bu əlbəttə ki Expert'in trackində olan bir referensdir. Yəni bunu artıq Master Rap 13 səhifəsi səhifələnirsə etmişdi, yəni referens kimi göstərmişdi. Yəni bunu görən artıq bilir, görməyənlər isə mənim dilimdən də eşitsin. Yəni bu Expert'in Dar Dalanda Əcinələr trackində olan bir referensdir. Bu küçələr dar dalan əcinələr, var calan əcinələr. Demiyim bu körlüyür zövkümüzü, qəbul etməsək də hip-hop da söndü ümid. Ya vaxtı gidən düz burak kimi bilməliydin, əfsanələr ölmür öldürülür. Yəni xoşuma gəlmən bir şey odur ki, bu mixtape-in liriksləri yoxdur. Ona görə bəlkə bəzi punchları mən tutmadım, çünki belə bir tərzdən istifadə edilir ki, bəzi sözləri yiyir, bəzi qafiyələri yiyir, ona görə tutmaq olmur. Amma burada deyir ki, hip-hop bizim son ümidimizdir. Yəni bununla bildirmək istəyir ki, biz hip-hop üçün yaşamışıq və ancaq beynimiz musiqi ilə doluydu və ona görə elə bir başqa işlərlə məşğul olmadıq. Və əgər burdan heç nə alınmasa, yəni biz bilmirik axırda nə olacaq. Tupac və Biggie adını çəkir. Səhv eləməsə başqa bir insanın da adını çəkmişdi, bəlkə mənə elə gəldi, amma yəni sözlər yoxdur, liriksi yoxdur trekin, ona görə başa düşmədim, yəni tutmadım temanı. Və həqiqətən əfsanələr ölmür, çünki düzdür, fiziki olaraq ölə bilirlər. Amma mənəvi olaraq onlar həmişə insanların qəlbində qalırlar, beynində qalırlar və ən azı playlistində qalırlar. Yəni Mac Miller, JMJ, Tupac, Biggie Smalls, yəni... Onlar ölsələr də, yəni biz onlara qulaq asırıq və onların musiqisindən həzz alırıq. İndi isə keçək mixtape-in ikinci trekinə. İkinci trekin adı Roll Modern, yəni bu Eminem'in Slim Shady LP albumundan olan bir trekin, yəni necə deyim, remake-idir, belə demək olarsa. Trekin adı Roll Model idi, yəni örnək tərcümələdirsə, amma o sözünü dəyişib edib Roll Modern, amma həmin o bitdən istifadə edib. Yəni bu bir referensdir Eminemə, yəni plagiat deyil, bunu plagiat saymaq olmaz. Bu təhsili almışam küçədən və nəfəsili kəsəcəm ardan təptirib gəlmişsiz poxta əli biz. Artıq içimdəki vicdan yoxdur itib, məndən əvvəl rapperlərə rayım eləmək pox idi. Come on, come on. Məncə burada ümumi danışmaq biraz düzgün deyil, çünki Azrapdə Caza 22 kimi bir rapper var idi və həmin o rapper əlbəttə ki qafiyə sistemini dəyişib Azrapdə. Sonradan A4 olub çox heycalı qafiyələrdən istifadə edirdi. Yəni var idi, düzdür, az idi, amma yenə də var idi.
Amma Efraim bu qafiye sistemini, yəni Azrep'də, yəni böyük bir levelə qaldırıb. Heç kimi təkrarlamıram. Tüm plagiat axtaranlar ətrafdadırlar. Mən hər taypda qırat kimi çapıram, bitirlərdi kütləvizin içində dərd qaynadırlar. Hamısı bad vibe. Çox əla sarkazm işlədib, yəni burada bir kinaya var. Deyir ki, heç kimi təkrarlamıram. Amma bu beat, yəni Eminem'in beatidir. Yəni bu plagiat deyil, sadəcə Efraim yəni özünü sığortalayır sarkazm işlədərək. Amma məncə burada Efraim sırf Azrep'i nəzərdə tutur. Yəni dünya hip-hopu nəzərdə tutmur. Yəni çünki Efraim'in çitkasından, flowsundan, qafiyəsindən görünür ki, bu insan Eminemə çox qulası və ondan çox şey götürüb. Əfsanələrdən nəsə öyrənmək əlbəttə ki, qəbahət deyil və bunu hər kəs edir dünyada. Amma Azrep'dəki ifaçılardan çox fərqlənir Efraim və əlbəttə ki, heç kəsi təkrarlanmır. Yəni özünə məxsus bir tərzi var. Yayılaraq olacam uşaqlara rol model, marifləndirən reperlər eşidib deyəcək bro deyil. Bədən vidəlməyə 100 piston, bizə az bu stil amıya tanışdı Jiston, give a fuck, homofobam. Demək istəyir ki, mən heç kim marifləndirmək istəmirəm. Yəni mən bununla məşğul deyiləm. Yəni mənə baxıb hərəkət etmək lazım deyil. Mən nə deyirəmsə treklərimdə, o demək deyil ki, siz də bunu etməlisiniz. Və bu əlbəttə ki Slim Shady'nin obrazı. Və Efraim bunu təsdiqləyir ki, bu stil hamıya tanışdı, Just Don't Give a Fuck. Yəni Just Don't Give a Fuck bu Eminem'in eyni adlı bir trekidir. Və Efraim yenə Eminem'ə bir referens göndərir. Və bildirmək istəyir ki, yəni mən bundan çəkinmirəm. Mən Eminem'in pərəstişkarıyam. Mən Eminem'dən çox şey götürmüşəm və bunu gizlətmirəm. Yəni nə var odur. Düzdür, fərqli edə bilərdi, amma yenidə bu onun öz yoludur. Yəni bunu etmək istəyir. Okay, əla. Homofobam, bütün ətrafım ölü geydir, amma bəsləyirəm lesbiyanlara hörmət və eytiram. Hamını disləməyə razı verirəm, okay, bıraxmaq reyqram deyiləm, sizdən az rəpə xeytiram. Homofob insanlar geylərə qarşı gedən insanlardır və ona görə ki, mən ən yüksək leveldə olan homofobam və ətrafım ölü geydir. Yəni bütün geyləri öldürmüşəm ətrafımda olan. Bu əlbəttə ki, bir zarafatdır. Amma sonra çox gözəl bir misra işlədir. Deyir ki, amma bəsləyirəm lesbiyanlara hörmət və ehtiram. Yəni bizim ölkədə lesbiyankalara biraz, necə deyim sizə, yəni serioza qəbul etmirlər, ciddiyə almırlar. Yəni bunlar lesbiyandır və hər qaqaşın arzusu iki dənə qızla, yəni cinsi əlaqədə olmaq, söhbət əlbəttə ki, lesbiyan qızlardan gedir. Halbuki bu elə də mümkün olası bir şey deyil. Bunlar da, misal üçün, geylər necə? Ancaq kişiləri bəyənirlər, lesbiyanlar deyirik, qadınları bəyənirlər. Ona görə də burada bir sarkazm edir, yəni zarafat edir. Deyir ki, geyləri xoşlamıram, homofobam, amma lesbiyankaları mən bəsləyirəm. Yəni belə bir söz oyunu var burada. Yəni UFC-də McGregor trash talk-la çox populyar olub, yəni hamıya diss atırdı. Amma əslində McGregor yəni bunu show üçün edirdi. Yəni Efraim bildirmək istəyir ki, show üçün mən disləşməyə hazıram, amma mənim heç kimdən işim yoxdur. Çünki mən ümumiyyətlə Azrep'i xoşlamıram. Öldürmüşəm kinglərin hamısının qandı taxtı. What the fuck, bütün treklərin sözləri abstraktdır. Deyərdiz qandırardım, punchliner taktın. Axırı bastıram, örməsə sikmirəm, pozuram kontraktı. Atıram reperlərin hamısı. Bu punchı da Master Rap artıq etmişdi, öz səhifəsində paylaşmışdı bu punchı. Yəni, Buster Mazi ilə bir danışığı var idi və orada kontrakt izalanmışdı. Amma Buster axırda battle çıxdı və bu kontraktda olan bütün şeyləri pozdu, yəni. Bu tanınmış bir faktdır. Yəni Mazi öz intervyusunda bunu demişdi. Danışdığımız və kontraktda belə qol çəkdiyimiz məqamlara o əməl etmədi. Basir. Bəli. Raktır. Atıram reperlərin hamısına yersiz iftirago geçsin. Bir qırağa edirəm özümdən repsiz imtina. Həyatım alkolik, narkoman, nefsizin drama adlı filmdir. Mən başrolda eynən Jesse Pinkman'a. Yəni burada söhbət əlbəttə ki Breaking Bad serialından gedir və Jesse Pinkman onların baş qəhrəmanıdır. Yəni iki dənə baş qəhrəman var, onlardan biri Jesse Pinkman-dır və bu obrazı canlandıran aktyor Aaron Paul idi. Yəni bu serial IMDb-də çox yüksək reytingə malikdir, yəni çox populyardır. You killed me the same way you killed Mike. Tərbiyəsiz jurnal amadım, Playboy qışqırıram, eyo, ötürür səhv məlumat, neyronla neyron. Qayfdan yazan reperlər biz 7-24 rezvidir, Mike'da kütləvi qətildi bu crazy shit. Vermirəm bir saat sonraki alıma qarantiya, ayıq sürücüyəm, evə daşıdığım adamdan daha piyan. Yerimdə sayıram ancaq qalxmam. Bu
nonsense'dir bu, sürrealizmdir belə demək olarsa. Yerimdə sayıram ancaq qalxmıram sıfırdan, dardalandakı ədinəyəm səni şalvarıma sıfırdan. Burada Efraim deyəndə ki yerimdə sayıram ancaq qalxmıram sıfırdan, mənə elə gəldi ki burada, yəni mən belə başa düşdüm bunu, burada Efraim Drake'a bir referans edir. Yəni Drake'ın From Zero to 100 adlı bir track'ı var, yəni sıfırdan yüzə kimi. Amma Drake'dən fərqli olaraq Efraim deyir ki, mən ancaq yerimdə sayıram, yəni qalxmıram. Və bir az əvvəl demişdi ki, tərbiyəsiz Playboy kimi. Yəni Playboy əlbəttə ki, tanınmış bir jurnaldır və 18 plus olan bir jurnaldır. Özüm bəkkədən brendə meynən Rolls Royce kimi, başımın üstü buludla, havanın rəngi boz kimi. Vəziyyətim boz kimi, yandırıb tüttürürəm, smoke, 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 weed yandırıram meynən hos kimi. Yandıraq jointlər, yandıraq jointlər. Burada hosta olan bir referans var əlbəttə ki, yəni yandıraq fahişələri deyirdilər hostçular, yəni host qrupu. Burada deyir ki, jointləri yandıraq, yəni joint bu əlbəttə ki, marihuana deməkdir, yəni marihuana yandıraq, yəni biz yandırırıq host kimi, amma fərqli bir şeyləri yandırırıq. Və burada Efraim deyəndə ki, özüm bərk gedən brendəm eynən Rolls Royce kimi, yəni bu əslində çox əla bir misradır, çox əla bir yanaşmadır. Rolls-Royce-un reklamına ehtiyacı yox. Yəni Rolls-Royce elə maşındır ki, yəni pulu olan bunu bilir. Və özünü niyə görə Rolls-Royce-a oxşadır? Deyir ki, Efraim deyir ki, mən özümü reklam etmək istəmirəm. Yəni mənə qulaq asan, məni tanıyan məni tapacaq. Yəni belə zövqü olan insanlar məni axır əvvəl tapacaq və mən buna doğru gedirəm. Mən heç kimi məcbur etmək istəmirəm ki, mənə qulaq asınlar. Hər gün uçmağa çalışıram, çünki fiskanı qanmıram, səhv göstərən xəritəyəm, hansı ki insanı azdıram. Vururam mismarı alnıma, siklet truk göstərirəm, verərək penismi timsahın ağzına. Hər gün uçmağa çalışıram, çünki fizikanı qanmıram. Yəni əlbəttə ki, söhbət qravitasiyadan gedir. İnsanlar niyə görə uçmur? Çünki qravitasiya var. Qarışıram ara işlərə, yanaş mənə deyən kimi, bəlkə sürətli flow sənən o küt beyni və yavaş gələn Nəsimiyəm, Cahan mənəm, Günəş mənəm, partidə göt günündə tində yatan qaqaş mənəm, mənə gördüyünə dəli adam deyil, tün uşağı vıf olsuşam, o da fərli adam deyil. Çox əla bir söz oynadı burada, yəni analogiya keçirdi, özünü Nəsimiyə oxşadı, yəni Nəsimi deyir ki, məndə sığar iki cahan, mən bu cahana sığmaram, yəni Günəş mənəm, yəni bu ideologiyadır. Amma deyir ki, mən həmin o ideologiyadan bir insanam, yəni mən Nəsimi ilə razıyam, amma eyni zamanda göt günündə olan da mənəm. Söhbət ondan gedir ki, bugünkü cəmiyyətdə sən nə qədər ağıllı oldun, nə qədər dərin düşündün, o qədər də çətin yaşayırsan. Çünki bugünkü zamanə adamdan primitivlik tələb edir. Yəni primitiv olduğun qabağa gedirsən, yəni çünki sənin üçün moral sərhədlər yoxdur. Nə mənada? Söhbət mentalitetdən gedmir. Söhbət yəni dərakədən gedir. Yəni insanın əgər beyni yalnız necə deyim, üst qatları görürsə və alt qatlara fikir vermirsə, bu insan biraz primitiv həyat yaşayır. Yəni belə olmalıdır, belə olmalıdır, belə olmalıdır, qutardı. Amma dərin düşünən insanlara bir balaca çətin olur və hətta o yerlərə aparır ki, onlarda biraz psixiki xəstəliklər inkişaf etməyə başlayır. Drake olaraq çox xoşuma gəldi, yəni misralar falan, amma mən bunu artıq eşitmişəm. Yəni interpretasiyası başqadır, amma mövzu olaraq eynidir. Yəni Eminem'in Slim Shady albomunda mən belə mövzuları artıq eşitmişəm. Əlbəttə ki, mən sevinirəm ki, bizdə belə bir rapper peydə olub və bunu çox əla idi. Amma məncə Efraim bir balaca, necə deyim, Slim Shady'dan uzaqlaşmalıdır. Bu mənim şəxsi fikrimdir. Okey, keçək Efraimin 3-cü trekinə, həmən oya. Əvvəl axmaq saf idim, daha sarsaq vaxtımdır. Hara baxsam dalım can qaçan axsaqlar idi. Yaşamım sapsağlam idi, heç də asan sayılmır. Şansı tapmaq bəlkə də daha çox axtarmalıydım. Hirsim azalmalı idi, daha az olmalı idi. Ən ağıllı olduğum yerdə ətrafım avamlar idi. Tanrı ilə aram var idi, amma yalvarmalı idim. Çox əla qafiyə quruluşu var. Yəni Efraim həqiqətən bunu çox yaxşı bacarır. Bu nadir hallarda da baş verir Azrəbdə. Yəni Azrəbdə düzdür, rapilərin çoxu ikili qafiyəyə keçir, amma ikili qafiyə də necə sizə deyim, məntiqi sonluğu olmalıdır hər qafiyənin. Yəni Efraim ikili qafiyədən, üçlü qafiyədən istifadə edərək yenə də məntiqli sonluq tapa bilir hər bir sətirdə, hər bir cümlədə. Bu həqiqətən çox əladır.
Bəlkə də ona qarşı daha incə davranmalıydım Qəribə havam var idi gündəlik rutinim var Pavlar, narpaklar, padvallar, dalanlar idi Uzaqlaşmağı düşünməmək üçün poxsürdən yan qalmalıydım Əsəmmi etrafım yalanlan idi Amma nəticədə bu mənə bunu mənimən eləyən dünənə borcluyam Bu versdə Efraim öz keçmişi haqqında danışır və bildirir ki, bugünkü Efraim məhz onun öz keçmişinə görə belədir. Yəni, yaşadıqları haqqında bəhs edir bizlərə. Və burada bir dənə misra var, mənim diqqətimi cəlb etdi, belə demək olarsa. Tanrı ilə aram var idi, amma yalvarmalıydım. Deist deyilən bir şey var. Yəni, bu insanlar Tanrını inkar etmirlər, sadəcə bütün dinləri inkar edirlər. Yalnız deyirlər ki, bir Tanrı var. Və onlar üçün din fərq eləmir, yəni. Məncə əsas orijinal olmaqdır, daha qəliz yaşayım deyə taliyim istəyibdir Bakıda olmaqmı? Burada orijinal olmamaq sanki açıq sözlü qızın amıdan gizlətməyi Bakıra olmadığını. Məni boğan şeylər daxiləmə... Okey, okey. Yəni, bunu belə deyim. Kiminsə şəxsi həyatına qarışmaq məncə yeri yoxdur. Yəni, hər insan öz işinə məşğul olmalıdır. Yəni, kim Bakirədir, kim Bakirə deyil, kim neyinləyir, bu artıq onun öz işidir. Əgər bu sənə mane yaratmırsa, deməli, okay, no problem. Mind your own f***ing business. Və tarixə, nəzər salanda bomba günlərimi sadalamağım qalır və saydır axirə. Yəni, bir tərəfdən deyir ki, mənim yaxşı günlərim olub, amma o biri tərəfdən o yaxşı günləri xatırlaya bilmir. Gedirəm evə doğru, here we go, bax nə var odur, həmən oyan, yadımdan çıxıb gecə yatıb olmaq. Gedirəm evimə doğru, here we go, yəni bu GTA oyuna bir referensdir. Oh shit. Here we go again. Ümumi götürsək, track pis deyil. Yəni sadəcə storytelling, yəni hekayələri danışmaq Efraimin güclü tərəfi deyil. İndi isə keçək 4-cü trackə. Bu Efraim işidir, necə ki rap prime işi gəldim bura Teknayn Life dəli, rap deadline-i bişirib Dolsun Flame Towers'ın ətrafı zor Amma bura Bakıda özündə işdən darxanda eyni background ilişib Təkran Bütün müəllifi neokortexdir, yəni bitti artıq blues notlardan istifadə edir Mən ümumiyyətlə bluesun xəstəsiyəm, yəni saatlarla bu janra dinləyə bilərəm Və çox sevindim ki, bluesdan istifadə etdilər. Çox nadir hallarda Azrəbdə blues notları eşitmək olar. Bizdə ümumiyyətlə Azərbaycanda blues janrı çox elə də populyar deyil, amma onlar istifadə edirlər və bu uşaqlar fərqlidir. Yəni 140 vibes fərqlidir və bu ləzzət edir adamı. Və track çox əla punchla başlayır. Yəni söhbət əlbəttə ki, Bakı şəhərindən gedir. Deyir ki, Nə olsun ki, Flame Towers'ın ətrafında hər şey zordur, amma bura Bakıdır. Yəni, sən nə qədər dəyişsən də, arxanda eyni background. Yəni, çürük almanı nə qədər parıldatsan da, nə qədər krem üstünə vursan da, yəni, onu içi çürüydüsə, yəni, bu almanı dəyişməyəcək. Yəni, belə bir metaforadır. Eyni background ilişib, tək roundda pişib. Çəkib üzünüzə bu döyüşün qələbəsi tamam fərqli, soxşamır Smackdown'dan işib. Lazım əlavə iki sətir, amma qafiyyəm yox. Amma qafiyyəm yox Okey, okey, okey Burada Efraim deyəndə ki Amma qafiyyəm yox Yəni mənə bu Cassidy'nin Amma Hustle'ın trackini xatırlatdı Anlamadım biraz dinlə başdan Qoymayacam konsertimin dress koduna Klasik qaqaşlar Belə münasib görülür deyə Bilmirəm niyyədim mənzili bu kisələrdə olanların Məncə olmayıb niyyəti bu Rapimə deyədici bir nəsə Bu əlbəttə ki diskriminasiyadır Yəni Bizdə çox vaxt olur, misal üçün elektrada konsert olur. Yəni, sən krasovka ilə gəlirsən, rapperin konsertində səni ora buraxmırlar. Yəni, okey də, niyə? Yaxşı edirsən çəkin, amma düz eləmirsən. Amma fikir burada deyir ki, kostümda buraxmayacaq. Bu sadəcə həmin belə bir Bakıda olan bu vəziyyətdə, yəni tərs getmək kimi bir şeydir. Yəni. Konsertdə ümumiyyətlə dress code olmamalıdır. Yəni kim necə istəyir əylənməyə gəlir. Yəni konsert əyləncədir. Sadə bir dildə, bu sadə bir nit, bir ifadə himni. Bunu rahat edir ki, bu bir adi çirkin. Uşağın danışdığıdır, mayka necə var elədi maraqlı deyil. Sağ əli götünə çatmayanların sağ əli kimdir? Bax hələ ki, bir bit versin, pick verse-ü click keçirdim atım üstü bizə. Və buraları it dölüsü iyi verir, mən göstərim, onlar dip görsün. Keçirirəm. Sneak crazy, o qədər underground'am ki çayxanad
Mən göstereyim onlara dik görsün. Yəni məncə burada Efraim bir balaca söz oyunu elədi, yəni wordplay elədi. Dik bizim dildə başqa cür məna verir, amma ingilis dilində dik sözü yəni cinsi orqan deməkdir. It's my in a box. Bu lap uzak radusta rapçi haustan bir pausa ver. Düşün ki burada tapdın görmədiyin və bilmədiyin nələri. Anladın ki nə etsən də dinlədiyi və dəymir. Bitch. Bayaq dediyim kimi bu trekdə instrumental mənim çox xoşuma gəldi. Yəni mən mix masteringi qoyuram bir tərəfə, keyfiyyəti qoyuram bir tərəfə, sırf ideyanı deyirəm. Yəni bu bluzu hip-hopa qatmaq, yəni mən bunun həqiqətən pərstişkarıyam, mən xoşlayıram bunu. Və çox sağ olsunlar ki belə etdilər. Amma bəzi qafiyələri sanki tutuzdura bilmirdi, axıra kimi tutuzdura bilmirdi, gətirə bilmirdi onu və taktan çıxmamaq üçün biraz tez deyirdi bunu. Təcrübəli dinləyicilər bunu hiss edirlər. Gəlib çatdıq mixtape-in 5-ci trekinə. Trekin adı Parabrain. Görək burada nə baş verir. Razıyam, gələcəyim nəsil 10 ili, bu son ili dediyim əməlləri eləmək zor idi. Əylənməyi bacarmadınız deyə yanımda yox idiniz. Xoşbəxt ki, no kimi gedən həyatımı çevirib, pox edib. Hər kəsin həyatında belə bir şey olur ki, sən hansısa bir situasiyaya düşürsən, yəni deyirsən ki, bu sondur. Yəni mən bundan sonra bunu heç vaxt etməyəcəm. Və vaxt keçdikcə bunu yenidən edirsən, sonra peşmançılığı çəkirsən. Amma Efraim peşman deyil. Efraim deyir ki, mənim üçün bu zor idi. Yəni, mən bunu eləmişəm, bunu damıram, bu olub, bu mənim həyatımdır. Yəni, məni qəbul edən, məni belə qəbul edəsin. Yəni, mən beləyəm. Və sonra deyir ki, əylənməyi bacarmadınız. Yəni, həmin o insanlara ki, onu tərk etdilər. Sadəcə, Efraim üçün bu bir əyləncə idi, amma insanlar başa düşməyib, onu tərk ediblər. Və deyib ki, bu mənim həyatım bir xoşbəxt kinonu xatırlayırdı, amma axırda bu əylənməyi bacarmayan insanlar tərk edəndən sonra onu, o xoşbəxt həyatı poxa dönüb. Atıram deşiyə çəkib sifonu, bir məktəblə əlaqəmi bitirmişəm bitirmədən 11-i. Üz gözüm xatırladır zombini. Mənə görə sex, drugs and rock'n'roll gənc sözünün sinonimi. Onlar üçünsə gənc olmaq universitet tələbəliydi. Mənsə belə şeyləri dərd etmirdim. Amma düz danışaq, valideynlərin oxu deyəndə sənə 300 manatlıq həyat vəd etmirdi. Əvvəldən axırım. Düzdür, oxumaq lazımdır. Yəni tələbəli illəri yaşamaq lazımdır, savad qazanmaq. Amma bizim ölkədə bir balaca vəziyyət başqadır. Yəni bunu hər kəs bilir. Mən özüm universitetdə oxuyanda, yəni orada elə insanlara rast gəlirdim və onlar çoxluğu, yəni çoxluq onlar idi. Yəni mən baxırdım bu insana, deyirdim ki, bu necə universitetə qəbul olunub ümumiyyətlə. Yəni bu insan tipik yaxçı oğlan tipajındadır. Yəni universitetə daxil olandan sonra bu insan dəyişməyib. Həmin o qıcı-qıcı söhbətlər, həmin o dar düşüncəli fikirlər və s. Və bununla Efraim burada öz səmimiyyətini göstərir. O demək istəyir ki, məni savadsız adlandıra bilərsiniz. Yəni mən sizin kimi deyiləm. Nə bilim, elə belə gedim universitetdə oxuyum. Mənim üçün bu vacib deyil. Mən savadsız olsam sizin gözünüzdə, amma mən səmimiyyəm. Və sonra deyir ki, valideynlər mənə deyirdi ki, oxu demirdilər ki, axırda 300 manat maaş alacaq. Yəni, burada 300 manat bir formal bir rəqəmdir əlbəttə ki, amma reallığa yaxın bir şeydir. Yəni, universiteti bitirəndən sonra 70% tələbə ixtisası üzrə oxumur. Əvvəldən axırım meçidi, həyat fağırın seçimi ilə irəlləmir. Boşuna səs telivi bağırıb incitmə. Danışan beyinlə sosiallaşmaq çətin, elədən çox vaxt keçirdiyim yer ağlımın içidir. Amma sağım solu... Danışan beyinlə sosiallaşmaq çətin, fof. Yəni bu əjdağa sətirdir. Yəni danışan beyin əlbəttə ki, bu yenə də psixiki problemlərdən söhbət gedir. Yəni insanda split olur. Yəni şəxsiyyətlərin spliti olur. Yəni o deyir ki, mən tək deyiləm bu bədəndə. Bu bədəndə iki nəfər var. Və ikinci nəfər mənə deyir ki, evdə otur. Yəni bayıra çıxma. Ona görə deyir ki, mən sosial ola bilmirəm. Çətindir mənim üçün. Yəni özüm özümlə mübarizə aparıram. Solum boş deyil, yəni tək qalmırdım və beləcə səhv addımlarla həyata rəng qatırdım. Ağlınız nirvanaya çatıb, amma mövzularınız sənə yığıram zəng çatmırdı. Buradakı sosial... Əgər bu EP'nin trekinə olan bir referensdirsə, onda burada EP'ye ol punch var. Nirvanaya çatan benim məni hara aparır. Çünki ilk növbədə gəlin nirvana sözünü biraz təhlil edək. Yəni nirvana bu budizmə aid bir şeydir. Yəni nirvana, yəni beyin... Beynin qatları var, yəni budizmdə mənəvi qatları var və nirvana ən yüksək qatlardan biridir.
sən o nirvana çatanda yəni yerdən uzaqlaşırsan mənəvi olaraq. Yəni bədənin qalır yerində, amma sənin ruhun nirvanaya çatır. Və bu fəlsəfədə çox yüksək bir leveldir, yəni. Amma Efraim burada deyir ki, ağlınız nirvanaya çatıb, amma mövzularınız sənə yığıram zəng çatmır. Və bu sözlə, yəni zəng çatmır sözü ilə bildirmək istəyir ki, yəni sizin səviyyəniz nirvana deyil. Sizin səviyyəniz maksimum set tutmamazlığıdır. Yəni set yoxdur, sizə zəng çatmır. Budur sizin səviyyəniz. Əgər bu EP-yə olan bir referensdirsə. Belədirsə, onda EP-yə punch atır. Efraim normal gedən partidə gözlənilməz overdose və battery. O təhbinin mən nə bilim, aşıram əddimi bilinmir danışdığım nə dili deyiləm əddəni biri və ən dibi bura amma atıram happy-mi və rədd edib hər şey çıxıram kainatdan təbdiri və bu qafiyələrə dözmək olmaz, yəni bir sözdən bir qafiyədir, bütün cümlələr qafiyələnir, yəni bu leveldir, yəni bu həqiqətən yüksək leveldir. Və əddiri gəlir burnuma yaxından ölüm vəhdətini. Amma dərd deyil, onsuz da axır əvvəl dadına baxacaqsan bir ömür götür və dirənən tək gülləlik tək deyim və bum reakarnasiyayı. Heç kəs sonsuz yaşamır, yəni hər kəsin sonu var və bu nə qədər sənə qorxutsa da, yəni bu belədir, həyatın bir sonu var, başlanğıcı və sonu. Həyat sanki bir labirintdir. Bir tərəfdən girirsən, o bir tərəfdən mütləq çıxmalısan. Keçmişə gedən zaman maşını tapsam gedib səhvən öldürərdim babamı. Düşünürəm o qədər. Okay. Bu misra, bu iki misra həqiqətən bu müasir hip-hopun yəni kvintessensiyasıdır. Yəni bu punch, belə punchlar çox olsa Azrep həqiqətən inkişaf edər. İndi fikir verin. Keçmişə gedən zaman maşını tapsam, gedib səhvən öldürərdim babamı. Burada iki referens var. Yəni keçmişə maşın, bu əlbəttə ki, maşın əlbəttə ki, söhbət DeLorean-dan gedir. Məşhur bir kino var. Kinonun adı Back to the Future ingilis dilində, yəni gələcəyə qayıdış. Yəni Azərbaycanca məncə belə tərcümə olunur. Orada DeLorean adlı bir maşın var idi və həmin o iki personajı keçmişə aparırdı. Amma İkinci misrada deyir ki, gedib ora səhvən öldürərdim babamı. Yəni, baba paradoksu deyilən bir şey var. Yəni, bu paradoks zamanlar arasında səyahəti inkar edir. Yəni, bu mümkün deyil. Çünki sən babanı öldürürsən və öz gələcəyini məhv edirsən. Çox möhtəşəm bir punchdir həqiqətən. Düşünürəm o qədər para beyinləmi, ya da çatmır beynimin parametrləri. Heç keçmişə getmək şansım olmazdı, o maşını tapsaydım, yəqin ki xarab eləyərdim. Bu Elə deyir ki, mən o qədər bəxtsizəm, o qədər para beyinləm ki, yəni o DeLorean maşını tapsaydım, yəni nəinki keçmişə qayıda bilməzdim. Nəinki babamı öldürərdim. Yəni mən o maşını xarab edərdim. Yəni o maşını heç işləməzdim, mən onu tapsaydım. Yəni çox sarkastik mövzulardan istifadə edir, ləzzət edir həqiqətən. Pulun pulu tak bax pul o bu və budur rhyme. Lazımdır mı keçirtmək rap edən gənclər qurultay. Beynimdə durum high və səbirsizəm. İntihar eləmək üçün missiyasını gözləmirəm blue violent. Yenidən çox həssas bir mövzuya toxunur. İntihar eləmək üçün missiyasını gözləmirəm blue violent. Yəni blue whale tərcümədə etsə, yəni göy balina belə tərcümə olunur. Və 2015-ci ildə 2014-cü ildə nəsə bu illər arasında sosial şəbəkələrdə belə bir challenge var idi. Yəni buna challenge demək olursa. Yəni insanlara hansısa bir tasklar göndərdilər. Məsəl üçün 10 missiyadan ibarət bir plan. Və bu plan gedirdi, məsəl sən səhər durursan, sonra nəsə edirsən, sonra nəsə edirsən və bu planın 10-cu misrası, yəni 10-cu missiyası intihar idi. Bununla Efraim bildirmək istəyir ki, mən əgər intihar etmək istəsəm, mənim üçün missiya, yəni plan lazım deyil. Yəni mənim üçün bu o qədər asandır. Amma əslində Azərbaycanda son vaxtlar bu intihar mövzusu çox gündəmdədir. Yəni həqiqətən çox tez-tez qarşıma belə bir necə deyim sizə, xəbərlər çıxır ki, kimsə intihar edib gənclər arasında və əlbəttə ki, bu çox üzücüdür. Və mən hələ də başa düşmürəm, niyə görə heç kim çıxıb bunun haqqında danışmır. Yəni, ölkədə belə bir mövzu var, son 2-3 ildir, yəni bu davamlı şəkildə baş verir. Yəni, ortalıqda mental problemlər var.
xəstəliklər var və bunu sadəcə give a fuck edirlər. Yəni heç kimin vecinə də deyil. Bunu mən deməli deyiləm. Bunu bir spesialist çıxmalıdır, bir mütəxəssis çıxmalıdır, TV-lərə danışmalıdır. Yəni zənglər üçün nömrə saxlamalıdırlar, yəni əlaqə saxlamalıdırlar həmin ailələrlə, kimlər ki belə problemlər yaşayır. Amma intihar çıxış yolu deyil. Yəni sadəcə məsləhətdir, amma intihar etmək hansısa insan intihar edəndə, yəni özü ölür, yəni amma onun dərdini, onun acısını onun yaxınları da çəkir. Yəni bunu unutmaq lazım deyil. Sən bu həyatı yalnız özü üçün yaşamırsan. Cibimdə bol paketlə, belimdə arbaletlə bölmənin qabağında durmuşam. Çünki bilə-bilə özünü sistemdən baykot etdirən rəperlərdən ən azı 5 qat daha psikodelik. Çox mövzuya toxunub bu trekdə. Həqiqətən mətn baxımından ən güclü trekdir. Çünki burada həqiqətən gündəmdə olan mövzular var, özünə aid mövzular var, hansıları ki bizlə bölüşüb. Yəni xoşuma gəldi trek. Çox xoşuma gəldi. 3 4 5 6 7 8 9 Bu trekdə Biggie Smalls'un Life After Death albomuna aid olan 10 Crack Commandments trekinin instrumentalı var. İnstrumentalın müəllifi əfsanəvi DJ Premier-dir və bu beat həqiqətən hip-hop tarixində, yəni peçatdır. Yəni Biggie Smalls bu instrumentalı yəni parça-parça edib. Sən ya Biggie Smalls-la yaxşı eləməlisən, ya da fərqli eləməlisən. İndi görə baxaq Efraim neyib. Eyni flow baxasan, bro apamsan, dur olmasan pul ovlamazsan, bro asansan, brom da kassan. Hələ ki yaşayışı normadatsa çalışayaq bu poxa basma olacaqsan, onda master, ondan sonra onu da bastır, bunu da bastır. Bunun adı hasıl, bulu tanrım işim gücüm pulu tapı pulu dağıt vaxtı. Axı budur kömək edən buluda çıxmaqma, əvvəlcə zor idi sonra bögü gib oldum budur qancı qalçı. İndi daha zordur, ucuz həyatımın başa çatır baha sonunu. Bu konkret burada biz anormallıqdır. Yəni Biggie Smalls'un instrumentalı üstündə Efraim Tupac'a bir referens edir. Yəni bu həqiqətən anormallıqdır. Burada deyir ki, daha zordu, daha doğrudu. Tupac'ın Ambitions of a Rider adlı bir track'ı var. Yəni All Eyes on Me albomunun səhv eləməsə birinci track'ıdır və orada Tupac belə bir tərzdən istifadə edir nəqalətdə. Ürəyi nə istir edir? Onun üçün kanon, yəni sərhəd yoxdur. Bu əladır, həqiqətən əladır. Aram aram solubama ara sıra yenə geri yirəm qara zolaqla. Bu bitim fason numaralı yirəm azonu. Pullar həmşə azamma pullum olan baxdım azolu. Elədiyimə qarşılıq pas otur ya da yesiktir durma yanımda götürmə paz olu. So, qutardı. Bir dəqiqəli track idi, yəni bu skit idi, yəni track deyildi. Heyf, heyf. Və əvvəl dediyim kimi bu albom deyil, bu mixtape-dir və mən burada bir konsepsiya, necə uyğunluq axtarmırdım. Yəni mixtape-də hətta fərqli insanların, fərqli rapperlərin bitlərindən istifadə etmək olar və Efraim bunu etdi. İki klassik beat seçdi. Yəni Eminem'in Role Models və Biggie Smalls'un 10 Crack Commandments. Yəni bu klassik bir mixtape. Ümumən götürsək, mixtape üçün çox uğurlu bir işdir və mən Efraimi təbrik etmək istəyirəm. Düzdür, bəzi tənqidləri dedim, amma ümumi götürsək, yəni dinləmək olar. Yəni bu məhsul əsər dinlənəsi məhsuldur. Yəni klassik hip-hopu xoşlayanlar bu albomda özünü tapa bilərlər. Sadəcə albumun mix masteringi mən xoşuma gəlmədi. Yəni keyfiyyəti o deyil. Məncə bir balacaya yaxşı işləmək olardı. Kanalıma abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun. Peace.